Adın ne kardeş? Zeynep Aslan. Zeynep Aslan. Adın ne? Zeynep Aslan. Aslan. Ha. Ne dersin dedi? Sağı başına dönüm. Ay sana kızı keserim. Getdi ya Aslan. Getdi ama mahnı ortasından bilirəm da ola. Hadi bay. Başlandı mı? Arasından nereye istiyor oxa? Teşekkürler. Oxa getirin. Bu gece yine tek dönür bu yürek. Bilirəm həm dəmim gəlməyəcək. Am yox. Sevinç, kədər, qorxu, romantika, həyat, döyüş, gülüş, fantastika. Hamısı ən baxımlı bir kanaldadır. Sevinç, sevgi, xəyana gülüş sənin, mənim və bizlərin sirdaşı. Hamısı ən baxımlı bir kanaldadır. ATV. Əla! Bravo! Təşəkkürlər. Ayaz dadın. Zeynep Aslan, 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 şir pelenk vətən ücü doğulu. Ha gelin. Aslan, hemen valla ben heyran oldum sen olmalı. Ha? Ha deysen yoksa yok deysen. Ha? Hansını öğren istir onu dedi. Ben he deyirəm ha. Teşekkürler. Hayır. Ama? Yok, ama yok. Ama yok. Sen yok. Sen yok, siz. Siz yaksın. Aslan pişiyə bak gəlibdi. Mənə çox istəyir, dönə deyirəm. Aslan, bana mənim yerimə, mənim yerimə, bu pişik cavab verməlidir. O sən aslansan da, gör onu danışdıra bilərsən. Yox, o mənlikdir. Səni ben çok sevdim dəlicəsinə. Səni ben çok sevdim ölürcəsinə. Qoyuxsun, arı git. Səni ben çok sevdim erkəkcəsinə. Erkəkcəsinə, ah səni bəbəyim. Sana gönlümü verdim bəbəyim. Sana ömrümü verdim bəbəyim. Seni senden çok sevdim bebeğim, ah bebeğim. Bir de bir de. Bebeğim, sana gönlümü verdim bebeğim. Bebeğim, sana ömrümü verdim bebeğim. Seni senden çok sevdim bebeğim, ah bebeğim. Ay o sen bebehlisin. Bir mahnı oku da. Haralı. Beni daha gözleme. Bu da bir iştir doğuldum, yaşadım dünyada. Məni daha gözləmə, dünyaya gələn gəlib yenə qayıdar. Unutmaram mən, unutmaram mən, seni mən unutmaram. Məni daha gözləmə, görüb yuxumda səni, görməyən gözlərim. Balam, balam, bir dənə sual verim də sənə. Sənə nə vadar elədi ki, sən belə səslən oxuyasan? Niyə belə qərara gəldin ki, bab, bu səslən oxumalısın? Nəlim, olan səsin budur. Bab, başqa səs... Şərəf, danış görür. Danış, mənlə danış. Sən burada yazıbsa şəkillər yığıram. Nə şəkilləri yığırsan? Serial. Bu görürsən serial. Serial şəkilləri? Bəli. Hansı serialların şəkilini yığıbsan? Klonun. Vəssalam. İndi görsən necə danışsan. Bab, bu səslən oxudur. Baslan danışır, sən. Bak hemen sen bunu. Evet. Ben iki sesim var. Aa, sen de... İkincisini de göster. Evet, kardeş klon hansı şekillerini yığırsan sen? Tahminen ben bilim de. Özüme maraqlıdır, ona göre demirəm. Dostum maraqlıdır ben. Yaxşı deysen iki sizden xahiş edirəm, hele danışmayın. Yaxşı, hele danışmayın. Biz de senden xahiş edirik, hele oxuma. Ola. Öz sesini. Ben oxu. Öz sesini oxu sen bir. Elin buyur. Azərbaycan, anlamıyordum ben. O ikinci səsini oku. Bir Azərbaycan demiyorlar. Beni okuyor. Azərbaycan, odlar yurdum benim. Sen namusum, gayretim, sen vətənim. Sen o biri səsini eşidən adam özünü asmaq istəyir. İcazı ben Türkmanı soxuyum. Ama olumsuz səsindən. Esas səsindən. Telefonun başında çaresiz bekliyorum, bekliyorum ama çalmayacak biliyorum. Yüreğim diyor ki boşuna bekleme, aramaz gururundan seni çok sevse de. Her şeye sahip olabilirsin artık. Sen geldin bu 5 dakikayla. O bahar çiçeğini. Bu dünyanın harası. Ne diyorsun, ne diyorsun? Ben kanadı kırmış bir çiz. <çiz.
canım benim memleketim. Bir daha. Müsabiqəyə hazırlaşıb gələrlər. Xəstə oldum. Bir az nərbiləndim, xəstələndim. Şəkərlərə görə. İçməyə görə, içməyə. Bir az içdim. Yəni sən ona görə içirdin ki, təkərlər tez-tez deşilir, yoxsa... Ona görə. Bir dənə müdür var idi, mənə yola getmirdi. Bəs, nə deyirdi sənə? Mənə deyirdi ki, sən mənə düz işləmirsən. Yəni... O ilə də mən işlədim, pis oldum. Yəni... Necə yetişdim? Bəs müdür deyirdi ki, yəni sən təkərlər çox yamaq vurursan, yoxsa... Pul haqqı hesabında deyirsən mənə aldadırsan. Mən o ilə təmiz işləyirəm, o deyirsən mənə aldadırsan. Təkər yamayan o müdürə nə sözün var? Bax, deyiləm bura. Adam kişi olar. Vəssalam. 12 ildir işləyirdim, ona görə çıxdım oradan. Sonra 2 ildir Moykada işlədim. Mənə kimi maşın yuyan yox idi. Gündə 15 dənə maşın yuyurdum Rusnoy. Orada başladın mahnı oxumağa. Uşaqlıqda məktəblərdə oxumuşam. Getdim Müstiqalın şkoluya, qabaq 28-də var idi. Gördüm ki, mənə baxan yoxdur, həm kasıb idim. O ilə də atdım Müstiqalın şkolanı. Yaxşı səsim var idi. 19 yaşına da siqaret çəkmirdim. Görün. Səni bundan sonra işə götürəcək o. İstəmir o işləmək, o qız olacaq. Yox, hala deyilirəm mən işimi, oxuyacam toylarda, satsa. Ay, sağ ol, onda oxu. Sənə yalvarıram, Leylam, səsiz ağlayıram mən. Sənə yalvarıram, Leylam. Leylam, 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 ömrüm, günüm, canım, Leylam, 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 mənim Leylam. Ben, buyur. Azad, həyatda Leylam var sənin? Yoldaşım var, iki dənə uşağım var. Allah saxlasın uşaqlarını. Sağ ol, sağ ol. Leylam, ay Azad, balaları nəcə saxlayırsan, işləyirsən indi? Getmə. Balaları, hələ oxumaqla görürsən ki, pul dolur cibim. Girirəm bazara, görürəm hamısı cibimə pul basır, mənə üçün bir dənə meyxana diginə. İndi sən də bizə bir dənə meyxana deyirsən, sonra bən bax. İndi sıqıda oxuya bilərəm. Meyrahi dünyamı, la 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 la. O cimi cimi cimi, o cimi cimi cimi, o cimi cimi cimi, o cimi cimi cimi, haca cimi tasuy, la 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 la. Qəşşəy, qəşşəy. Tormuz Hüseyin var ya mahnı. Bilirəm. Xoş xoş, xoş xoş, xoşam mən, Hüseyni tormuzam mən, soruşsalar kiməm mən, yekə qarın avzərəm mən, vay, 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 yarım kilo ət aldım, yarısını yolda saldım, qələt elədim, arvad aldım, başımı bəlaya saldım, vay, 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 vay. Dal təkərə mıx batıb, qabaqdakı çoxdan yatıb, soruşsalar kiməm mən, Hüseyni tormuzam mən, ala vay, vay, fayton gələr toz eylər, oğlan qıza göz eylər, oğlanda taqsir yoxdur, hər nə edər qız eylər, ala vay, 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 vay. Sağ ol, qurban səhv, sağ ol. Sağ ol, Eşad, yola sal. Mən keçdim. Sağ ol, ha vaxt gəlin birdə. Demək, gələn il sentyabrda biz başlayırıq, o vaxt gələrsən. Gələn il? Gələn il, 2006-da. Oldu, sağ ol. Oldu, sağ ol. Adın nə oldu? Firuz. Firuz? Sən həyəcanlı. Həyəcan lazımdır. Birinci dəfə onu... Allah, birinci dəfə burada oxursa? Yox, burada birinci dəfə görürəmsin. İdman çıxsan sən? Yox. Vacib deyil imançı olmaq. Yox, vacib deyil. Sən mənlə burada söz güləşdirmə. Artist olmaq lazımdır, həyəcan olmaz. Həyəcan deyəndə... Hakim idmançı olan görə deyil ki, bayırda hava soyuldu, yanın nazik köyünün gəlir. Güzəşdə getmək söhbəti kimi qalır. Efirə görə gindim, efirdə qəşən görsənsin də. Yox. Sən bizə oxumağın indi. Buyur, buyur. Almanı attım xarala. Almanı attım xarala. Almanı attım xarala, qaldı sarala, sarala, dağlarda döndüm qartala. Nə döndüm? Maral qızlara aiddi da, qartal oğlanlara. Aləmdir. Arı nə oxuyursun? Başqa bir mahnı. O, hind mahnı, bir də oriental rəqsdə. Rəqsdə var? Var rəqs. Rəqs var, oynursan, oyna da. Paltarımı giyelim yoksa buyurun oynayayım. Öyle böyle, ev yok. Öyle böyle. Paltar. Dürüm, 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 dürüm. O
Mən bundan belə dum dam daram dum daradan. Yo yerində belə dang dang dang. Bir də hind musiqisi. Meşal te nehi anay pay daram alkata sinta. Sözlər bunlar. Sərgül, sənin güzəl. Sonra nə bilirsin? Şeir. Özün yazıbsan? Mən özüm yazmıram. Vacibdir, yazmaq lazımdır. Yox. Sən dəfə. Yoxdur, mən Allah qurban, atam hər dəfə. Döymək. Bu dəfə döymək. Bir tapşırılıq döymək. Yox, bir dənə bir türk əsirdim, gəlin tuxuna hazırlaşıb. Hasan azadır, gətirərsən onu. Gəlin tuxuna hazırlaşıb, gəlin tuxuna hazırlaşıb. Gəlin tuxuna hazırlaşasın. Gəlin dəfə. Gəlin dəfə. Mən ola bu dəfə həndin gəlin dəfə. Yoxsa bilsən necə? Mənə bax. Biz səni keçirsək, atom bizi döyər. Sonra. Bildin? Mən tapşıram, dəyməzlər. Bayrı tapşıram. Buyur, hep vaxtı gedir. Ne oldu? Mən yoxdur, mən oldu. Həmşə mən yoxdur, bir ev göndərmişdim, o da da yoxdur. Mən layiqli aktör fakültəsindən yaxşı. Aktör, gözəl aktör çıxasın. Mən yoxdur. Əylət öyrək, yoxdur, yoxdur. Oh, it's really good.